Hamıya salam. Bugün sizinle iftar sürelerinizi özel akşam yemekten sonra çayla içmeye Asan Tez Bazar Şiniyatlar seriyasından çok lezzetli bir tort resepti paylaşmak istedim. Yeri gelmişken, eğer qəfil qonağınız gələcəksə də bu tortu hazırlaya bilərsiniz. 20 dəqiqəyə hazırdır. Tortun eni 20 cm yarım, uzunluğu 22 cm yarım olacaq. Buna uyğun olaraq qəlbi həmin ölçüdə açırıq. Dəftərxana ləvazimatları satılan dükanlarda şəffaf plastik vərəqlər olur. Həmin vərəqlərdən netlər kəsirik, qəlbin kənarlarına qoyuruq ki, tortu qəlbdən çıxarmaq rahat olsun. Qram peçenye lazımdır. Dadını bəyəndiyiniz istənilən peçenyedən istifadə edə bilərsiniz. Tort 5 qat olacaq. Hər qata 12 ədəd peçenye düzürük. Tortun kremi üçün 200 qram şəkər tozu ilə 120 qram unu qatırıq. Burada 4 ədəd yumurta ve ümumi 1 litr götürdüyümüz südün 100 ml'ini əlavə edib eyni cinsli hala gələnə qədər çalırıq. Yerdə qalan südü isə qazana əlavə edib isidirik. Süd isindikdən sonra hazırladığımız qarışımı bura əlavə edib qarışdıraraq bişiririk. Sıyıq qatlaşdıqdan sonra qarışdıraraq 2 dəqiqədə bişirib ocağı söndürürük. Bura 50 qram kərə yağı və 2 bağlama qara şokolad əlavə edib kremi hazırlayırıq. Krem bir qədər soyduqdan sonra tortumuzu yığırıq. Tort 5 qatdan ibarət olacaq və hər qata 8 xörək qaşığı krem əlavə edirik. Tortumuz hazırdır. İstəsəniz belə sadə də saxlaya bilərsiniz. Və yaxud da qalan peçenyədən ovuntu hazırlayıb üzərinə səpə bilərsiniz. Qozla, şokoladla da bəzəyə bilərsiniz tortun üzərini. Biz 30 qram ağ şokoladı su hamamında əritmişik. İndi tortun üzərini oyla bəzəyəcəyik. Tortumuz hazırdır. İnşallah iftarda yeməkdən sonra çayla nuş edəcəyik. Siz də hazırlayın. Ertədən hazırlayın, qoyun soyuducuya. Krem özünü tutsun, soysun.
dondurma dadında ləzzətli olsun. Bu qədər. Bu da bizim sizinlə paylaşmaq istədiyimiz daha bir asan reseplər seriyasından idi. Asan şirniyyatlar seriyasından bir şirniyyat idi. Hazırlayın. Ramazan ayında tez bazar. Yorulmadan. Əgər video sizin üçün maraqlı, faydalı oldusa, like etməyi. Kanalımıza hələ də abunə deyilsənizsə, abunə olmağı unutmayın. Şərhlərinizi gözləyəcəyik. Hələlik.